Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar, bugün sizə Gearbest saytı haqqında məlumat verəcəyik. Bu saytdan sifariş etmək qaydasını göstərəcəyik. xaricimallar.com web səhifəmizdə Gearbest saytı haqqında ümumi məlumatlar vermişik. İndi isə gəlin keçək Gearbest saytına. Gearbest saytında müxtəlif mallarla rastlaşırıq və bu da gündəlik tələbat, elektronika və geyim və s. mallardır. Biz bu saytda özümüzə lazım olan malları seçmişik və səbətə əlavə etmişik və birbaşa keçirik səbətə. Burada gördüyünüz kimi 1, 2, 3, 4 ədəd mal seçib əlavə etmişik səbətə və bu malların içərisində TV Box, 1 ədəd TV Box, gördüyünüz kimi endirimdə olan TV Box, həmçinin endirimlə olan adapter bu TV Box-u işə salmaqdan ötəri, daha doğrusu əlavə qurğu üçün və həmçinin digər bir endirim kampaniyasında olan bel bağı, çin və onurğa düzəldən bağ və bir ədəd də əzələ işlətməkdən ötəri, daha doğrusu 2 ədəd, bu da endirimlədir. Bu xüsusi endirimlədir, çünki gördüyünüz kimi burada e-mail sözü yazılıb, ancaq elektron poçta göndərilib bu endirim və bizim elektron poçta gələn məktubun üzərində vurmuşuq və 4 dollar neçə sent idisə, indi bu, burada da gördüyünüz kimi, ancaq elektron poçta göndərilmiş linkdə olan qiymətdir, 3 dollar 87 sent və bunun da bitmə vaxtına gördüyünüz kimi bir gün və bir yarım gün vaxt qalıb. Deməli, bu nə işi görür? Bu, əsasən, əzəlləri elektrik siqnalları vasitəsilə hərəkətə gətirir və əzəllərin sanki bizim yerimizə əzəlləri hərəkətə gətirir və bu zaman biz az yoruluruq və əvəzində isə əzələlər inkişaf edir, həmçinin qarın nahiyəsində olan piylərdən azad etməyə kömək olur. Nə isə, qayıdaq səbətimizə. Ümumilikdə bizim qiymət 57 dollar 90 sent etdi və bunların sayı artıq məlumdur və çeşidli ölçülərinə gəldikdə isə bir səbətə əlavə etdikdə bunu XL ölçüsü əlavə etmişdik və bu TV Box-u isə Avropa standartlarına, elektrik şəbəkəsinə qoşulmaq üçün Avropa standartlı çəngəlini seçmişik. Rəngi isə qara rəng, həmçinin bunun ağ rəngi. Səhv eləmirəmsə, bunun qara rəngi yox idi. Deməli, sifarişə keçə bilərik. Burada da aşağıda gördüyünüz kimi, bir il ərzində zəmanət və 45 gün ərzində geri qaytarma zəmanəti verir və bu haqda artıq biz öz saytımızda qeyd etmişik. Bizim xaricimallar.com səhifəsi vasitəsilə belə saytlar haqqında məlumat əldə edə bilərsiniz. Və keçirik indi sifarişə. Sifarişi tamamlamaq üçün burada PayPal vasitəsilə davam edə bilərik. Və PayPal bilirsiniz ki, bizim pulumuzu qoruyur və bəzi yalancı saytların qurbanı olmaqdan qoruyur. Nə isə, PayPal-ın üzərində vururuq. Həmçinin PayPal vasitəsilə ödəmənin bir üstün xüsusiyyəti də odur ki, PayPal vasitəsilə ödədikdə bizə məxsus olan hesab nömrəsinin və ya kartın məlumatlarını hər dəfə yazmalı olmur. Beləliklə, biz növbəti səhifəyə keçdik və burada gördüyünüz kimi ən ucuz göndərmə pulu 61 sent və digər göndərmə pulları bir qədər bahadır və 61 sent bu malların 4-ünün bir yerdə üst-üstə toplam göndərmə puludur və digər biz sürətli göndərmə xidmətlərini də seçə bilərik ki, DHL xidməti vasitəsilə 42 dollara yaxın göndərmə pulu edir və bu bir həftə ərzində göndərmə mümkündür və bunu biz seçmirik, gözləməyə üstünlük veririk. Çünki bu göndərmə pulu əvəzinə biz digər
bir mal ala bilərik və daha doğrusu bu bizim seçdiyimiz 4 ədəd malın ən bahasının qiymətindən də bahadır. Yəni bunun əvəzinə ondansa bir mal sifariş edə bilərik. Ona görə biz gözləməyə üstünlük veririk və təxminən 15-30 gün qeyd olunub. Hətta bu 30 gündən də o tərəfə keçə bilər. Nəysə, biz 61 sent olan göndərmə pulunu seçirik. Deməli, bizim burada qeydiyyatdan keçdikdən sonra bizə verilən xallar vardır ki, bunu əgər siz xaricimallar.com səhifəsi vasitəsilə bu haqqında məlumat əldə edə bilərsiniz. Necə burada deyildiyi kimi, biz qeydiyyatdan keçdikdən sonra bizə xallar verilir və həmin xalların vasitəsilə biz sifarişimizdən bir qədər güzəşt əldə edə bilərik və bizim 60 GB pointimiz, xalımız vardır ki və bu 60 xalı bura yazdıqda 1 dollar 20 sent malın qiymətindən endirim əldə edə bilərik. Və biz bu qiyməti burada yazdıq. Burada gördüyünüz kimi yenidən PayPal ödəmə vasitəsi var. Həmçinin MasterCard və digər Visa, Elektron və digər kartlar ödəmə üsullarından istifadə edə bilərik. Həmçinin WebMoney vasitəsilə sifariş edə bilərik. Hələlik biz burada PayPal ödəmə sistemini seçirik və inşallah növbəti sifarişlərin birində WebMoney vasitəsilə ödənişi etmək üsulunu göstərməyə çalışacağıq və burada isə satıcıya öz sözlərimizi yaza bilərik. Bağlamanı necə göndərsin, nə eləsin, üzərinə hansı əlavə söz yazsın, yazmasın. Nə isə biz burada satıcıya aid hər hansı bir söz yaza bilərik və baxırıq yenə PayPal seçilib və daha sonra isə ödənişi etmək üçün növbəti düyməni vururuq. Və buradan biz yönləndirilməliyik PayPal səhifəsinə. Gördüyünüz kimi bu saytda elə həmin sözü deyir. PayPal səhifəsi açıldı və bizə göstərilən məbləğ burada qeyd olunur. Gördüyünüz kimi bizə endirim olunmuşdur artıq. 1 dollar 20 sent buradan çıxılıb ümum məbləğdən və burada biz PayPal akkauntumuzu və parolumuzu yazırıq. Artıq bundan sonra bura əlavə etdiyimiz kartın üzərində vurub ödənişi tamamlayacağıq. Yəni, hər dəfə kartın məlumatlarını yazmağa ehtiyac qalmır. Burada bizim kartımız, qeyd olunan kartımızda pul kifayət qədər olmadığı üçün biz digər kartı seçməliyik. Və daha sonra isə gördüyünüz kimi burada qeyd olundu. Təşəkkür edirlər və bu nömrəni yadda saxlamağımızı bizə tövsiyə edirlər. Bu nömrə bizim sifarişimizin nömrəsidir. Sifarişimizin məbləği, yəni bizim hesabımızdan çıxılan məbləğ və bu da bizim sifarişin nömrəsi. Və indi biz qayıtsaq başlanğıc səhifəyə, ana səhifəsinə, burada artıq sifariş olunanlar siyahısında öz sifarişimizi görə bilərik. Budur artıq qayıtdıq ana səhifəyə, başlanğıc səhifəsinə və burada öz hesabımıza mənim sifarişlərim bölməsinə keçirik. Sifariş olunub və pulu ödənilib. Və burada ardıcıllıqla biz
mərhələ-mərhələ qeyd olunacaqdır. Bu, bizim malların qiyməti, sayı və həmçinin bizim ödəniş haqqında məlumatdır ki, bizim ödənişin məbləği, onun güzəşt məbləği və göndərmə pulu və nəhayət bizim ödədiyimiz pul. Və belə bir məlumatdır və inşallah biz mütəmadi olaraq bu sifarişin haqqında məlumatı qeyd edəcəyik və daha sonra isə bu bağlamanı aldıqdan sonra onu çalışacağıq bağlamanın açılmasını və bu mallar haqqında qısaca məlumatı video şəklində sizə təqdim edək. Bizim saytımızı, səhifələri, kanallarımızı izləməyi unutmayın. Hələlik, sağ olun Allah amanında. Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar, yenidən GRBS saytındayıq. Sifarişimizin nə yerdə olduğunu öyrənməkdən ötəri. Sayta açdıq və burada daxil oluruq sifarişlərin bölməsinə. Sifarişlərimizi göstərən səhifə açıldı və burada bizim sifarişlər zamanı ödədiyimiz pulun məbləğinə uyğun olaraq sayt tərəfindən verilmiş bonus xallar öz əksini tapmışdır və bu bizim sifarişimiz, sifarişin nömrəsi, sifarişin üzərində vururuq. Bəli, burada mərhələ-mərhələ artıq göstərir ki, biz sifariş etmişik, pulunu ödəmişik, qablaşdırılıb və yola salınıb və bu mərhələlərdən keçib və biz indi sifarişimizin harada olduğunu öyrənmək üçün bu shipment üzərində vururuq. Bizim bağlamanın izləmə nömrəsidir bu və əlavə həmçinin burada bizim paketi sifarişi paketlədikdən sonra həmin paketin bağlamanın şəklini çəkib və bizə təqdim ediblər və gördüyünüz halda bu bizim bağlamadır. Hal-hazırda artıq Azərbaycana daxil olduğu qeyd edilir və burada üzərində vurduqda Singapur post xidməti vasitəsilə göndərilib və biz bu nömrə vasitəsilə onların saytında da öyrənə bilərik. Singapur postu saytına keçid etdik. Burada da eyni ilə o sözlər yazılıb, çünki GRBS saytı buradan bura istinad edir və biz burada keçid edək Azərbaycan postuna və burada həmin izləmə nömrəsini daxil edirik. Gördüyünüz kimi burada son məlumat, ayın 8-nə olan məlumatdır və bura hal-hazırda yenilənməyib. Hər halda onu bizdə olan məlumat odur ki, ayın 10 tarixində Azərbaycanla əlaqəli bir təyinat olub və inşallah tezliklə bağlamamız gəlib bizə xidmət edən posta çatar. Və bunun ardınca olan vəziyyəti sizə təqdim edəcəyik. Hələlik, sağ olun Allah amanında. Yenə də salam dostlar. 1-2 gün keçdi və biz AzərExpress postun rəsmi səhifəsinə, saytına daxil olduq və bizdə olan izləmə kodu vasitəsilə malımızın harada olduğunu yenidən öyrənməyə çalışırıq. Budur, artıq bizə məxsus bağlamanın 16 oktyabr tarixində Azbaka mübadilə məntəqəsinə daxil olduğu göstərilir. Xatırladım ki, bugün 17 oktyabr tarixidir və bu da o deməkdir ki, bizim bağlama bir gün öncə Azbaka məntəqəsinə daxil olmuşdur və 2-3 gün sonra inşallah biz bağlamanı qəbul edərik və bağlamanın açılma prosesini, həmçinin mallar haqqında qısaca məlumatı video şəklində hazırlayıb sizə təqdim edərik.
Sağ olun Allah amanında. Artıq 2 gün də keçdi, bağlamanı rayon mərkəzi postundan götürdük. İzləmə kodu ilə axtardıqda da bağlamanı almağımız barədə məlumat yazılır. Bağlamanı açarkən çəkdiyimiz video görüntünün linkini bu videonun aşağısında qeyd etmişik. Həmçinin videonun üzərinə çıxan linkdən keçid edib baxa bilərsiniz. İnanırıq ki, şahidə olduğunuz sifarişimizin nəticəsini görmək sizin üçün də maraqlıdır. Hər hansı sualınız olarsa, bizə ünvanlaya bilərsiniz. Sağ olun, Allah amanında.